hələ də bu müzakirə olunur. Ermənistanda xüsusilə müzakirə olunur. Yəni, filan ərazilər ona görə qaytarıldı ki, itirdiyimiz o qədər də üzülməyək. Çünki ora Azərbaycan şəhəri idi, filan yerləri əlimizdə saxlamışıq, hələ bunun sonrası var. Yəni, daxili o mübarizə, müzakirə predmeti olan ərazilərdən danışırıq. Xüsusilə də Şuşa haqqında Ermənistanda tez-tez həm revanşistlərin, həm də ki, artıq məsələnin bitməsinin vacibliyini anlayanların sədasını eşidirik. Nikol Paşinyan parlamentdə çıxışı zamanı bildirdi ki, bəli, Şuşanın 90% Azərbaycanlılar idi. Bu etirafdır və ümumiyyətlə bu etirafdırmı? Əvvəlcə materiala baxın, sonra mənim yenə də deyəcəklərim olacaq. Münaqişəyə də Şuşa əhalisinin 90% Azərbaycanlılardan ibarət olub. Yəni demək istəyirsiniz ki, 90% və daha çox Azərbaycanlı əhaliyə malik Şuşa erməni şəhəridir. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentin hökumət saatında bildirib. Doğrudur, Nikol Paşinyanın bu etirafı reallıqdır. Maraqlıdır. Hakimiyyətə gəldiyi zamandan Azərbaycana qarşı qıcıqlandırıcı fikirlər səsləndirən Qarabağ Ermənistandır deyən Paşinyan indi fikrini niyə dəyişdi? Çünki məlum olduğu kimi Sarkisyan və Köçəryan erməni ordusunu qursa da və işqal prosesində bilavasitə iştirak etsə də Ermənistanın məğlubiyyəti məhz onun siyasi hakimiyyətdə olduğu dövrdə baş verib. İndiki şəraitdə revanşist fikirlərin səsləndirilməsi nəticə etibarilə Ermənistanı indikindən daha acınacaqlı bir duruma sala bilər. Yəni, mövcud şərtlər daxilində Ermənistan kapitulyasiyanı qəbul etməli və ictimai rəydə də bu fikirlər öz əksini tapmalıdır. Maraqlıdır. Şuşanın 90% Azərbaycanlıdır. Buna görə də o, Azərbaycan şəhəridir, deyən Paşinyan, irəliləyən zamanlarda Xankəndinin 80% erməni olub. Buna görə də o, Ermənistanın şəhəridir fikri ilə çıxış edə bilərmi? Əgər belə olarsa, ona cavab nə olacaq? Ermənilər dünyanın müxtəlif ölkələrində kompakt şəklində yaşayırlar. Hətta Qarabağ ərazisindən daha çox tutaq ki, Marseldə erməni yaşayır. Bu deməkdir ki, Marseldə erməni şəhəridir və Ermənistana məxsus olmalıdır. Və yaxud Los Angeles, və yaxud Kaliforniya, və yaxud Rostov vilayəti, Stavropol və s. və s. Yəni, bu aspektdən də bu iddiaların səsləndirilməsi mövcud beynəlxalq sistemin, münasibətlər sisteminin mahiyyətinə uyğun gələn bir yanaşma tərzi deyil. Politoloq qeyd etdi ki, əgər Paşinyan gələcəkdə Xankəndi haqqında iddialar irəli sürəcəksə, ona veriləcək tutarlı cavablar mütləq olacaq, həm də sərt. Nərgiz Elmanqızı, İbrahim Orucov, Space.